İlin axır çərşənbəsi uğurlu və bərəkətli olsun. Xalq ənənəsinə görə Novruz bayramından öncə boz ay əsdə və su oqilbəxtlə çərşəmlər rituil yerinə yetirilir. Bu gün sonuncu qayqət çərşənbəsidir. Sonuncu çərşənbədə artıq yazın gəlməsinə daha az vaxt qaldığını işarədir. Təbiət oyanır, bütün ətrafalər hərəkətə gəlir. İlin axır çərşənbəni özünə məxsus adi Ay, yeni oyun qız var. Bu çərşənbədə torba yandırırlar. Torbanın üstünə qurban alarkən ağrının ortasına söyləyir. Bu axırını çərşənbəni xüsusi təməntə ilə qeyd edirlər. İnanca görə, axır çərşənbədə noqrum qab içindən çıxarsa, ilim daha uğurlu keçəcəyi görülür. Daha sonra ətlər, şirniyyatlar bişirilir. Qonşular gəlir. Hər xəttinə ortasına səməni qoyulur. Ətrafı isə qoyulmuş şirnəklə, qur, fındıq, badam, şam və şirniyyətlə bəzədilir. Həmin gecə qulaq səsdir. Bu səbəbdəndir ki, axir çərşənbə axşamı yalnız yaxşı sözlər danışılır. Bu söz adət hesab olunur. Çərşənbə günü ailə üzvü sayına görə şam yandırılır. Bu bayramda gənclər səhərə qədər yatmazlar. Kennani boxuyub oynayır. İla xüsusilə çərşənbədə yaş ağacdan istifadə olunmaz. Tombal heç vaxt su ilə söndürülmür. İsteylərinə görə axırda çərşənbə gecəsi bütün ağaçlar dayanır. Daha sonra ona səssiz edir. Hətta ağaclar da başını yerə əyib qalır. İla xərşənbədə də evlərə qapaq atılır. Ev diyəsi qapağa qaydırılmışdı qoğlulara, qonşulara bay-baynlıq bayramı. Gələn hə çarşənbəsində şüqrələriniz dol, qurcuğlarınız dol olsun. Bayramınız gözəl ki, olsun. Çərşənbəniz huyumlu olsun. Torpağınız bələkətli olsun. Torpaq çarşənbəsi mübarək.